300 manat gəldi, məndən aldı, manat almadı. Yalancı. Bu gördüyünüz kadrlar sosial şəbəkələrdə yayılıb. İddiaya görə, ölkə vətəndaşı polisinin ona qarşı haqsızlığından, rüşvət almasından, onu incitməsindən təngə gəlib və buna qeyri-adi formada paltarını soyunmaqla etiraz edir. Görüntünü müşahidə edən izləyici şərhinə inansaq, bu görüntülər Bərdə rayonunda qeydə alınıb. Polisə etiraz ifadə edən bu kimi kadrlar mediada və sosial şəbəkələrdə kifayət qədər çoxdur. Polis sisteminin ölkədə təhsil, səhiyyə və məhkəmə sistemi ilə birlikdə ən çox korrupsiyalaşmış bir orqan olması barədə çoxsaylı fikirlər səslənməkdədir. Qanunvericiliyə əsasən, Azərbaycan polisi hər bir Azərbaycan vətəndaşının təhlükəsizliyini qorumağa məsuldur. Lakin bir çox hallarda biz vətəndaşların hüquqlarının məhz polislər tərəfindən pozulduğunun şahidi oluruq. Bəs xalqın nümayəndələri nə düşünür? Onlar polisin işindən razıdırlar mı? Qoruya bilir, no, belə fəaliyyətindən razı deyirəm. Da, sən o mənə deyəcəksən, sonra da mənə sabahsa aparacaqlar. Tək işte, çox pis sual idi bu. Onlar öz polisçilərini görsətmirlər. Yəni, özlərinə sərf eləyəcək istifadə edirlər. Elə bir hal baş verir ki, polisə müraciət edirsiniz, kömək Yox, müraciət eləməmişəm, Allah eləməsin onlara işimiz düşsün, əsas odur. Yəni ki, olub ki, amma bir dəfə mən onlarda olmuşam, yəni, o da ki, yaxşı, yəni, mənə xeyrimə qutarım. Amma razı deyiləm, Azərbaycan polisinin bəziləri, bəlkə də var yaxşıları, bəziləri artıq Azərbaycan polisinin adını batırıb. Yəni, onu hamı da Azərbaycan xalqı da hamısı da bilir ki, nədən söylədik. Yerlərdə etiraz aksiyalarında iştirak eləmişəm. Etiraz aksiyalarında mən polis zorakçılarına üzləşmişəm. Döyülmüşəm və yaxud həbs olunmuşam. Polisə baxın, mən. Ümumiyyətlə fəaliyyətdə onlar azsız. Yox. Mən internetdə axır vaxtda göstərilən bəzi videolar olsun, hərəkətlər olsun. Ola bilər də, çox şey görə. Tam yox. Müəyyən qədər. Hə, tam razı deyiləm. Sağ ol. Xeyr. Xeyr. Niyə? Çünki mən meyvə çox ağın çaldılar ona görə. Azərbaycan Daxili İşlər Nazirinin 8 aprel 2005-ci il tarixli 130 nömrəli əmri ilə təsdiq edilmiş Daxili İşlər Orqanlar Əməkdaşlarının Etik Davranış Kodeksinə əsasən polis işçisi başqa vətəndaşlara nümunə olmalıdır. Hətta Etik Davranış Kodeksinin 3-cü maddəsində deyilir. Dövlət hakimiyyəti nümayəndəsi olaraq sağlam düşüncəyə və aydın mövqeyə malik olmalı, insanlara ədalətli, humanist, alicənab və mədəni münasibət bəsləməli, hər kəsi hüquqa zidd əməldən və zorakılıqdan müdafiə etməli, ekstremal şəraitdə köməyə ehtiyacı olanları, xüsusilə qadın və uşaqları, qoca, xəstə və əlilləri köməksiz qoymamalıdır. Vətəndaşlarla ünsiyyətdə diqqətli və nəzakətli olmalı, bunu zəiflik əlaməti deyil, əksinə qanunun gücünə arxalanmalıdır. Haqq və ədalətin təzahürü kimi qəbul etməlidir. Lakin Azərbaycan cəmiyyəti bəzi polis əməkdaşları ilə bağlı ziddiyyətli məlumatların çoxsayda yayılmasına və polisin nəinki etik davranış kodeksini, həmçinin qanunları köbucasına pozduğuna şahid olmaq da və bunları sosial şəbəkələr vasitəsilə ictimailəşdirmək də davam edir. Həm vətənlərim, mən gerçəkləri söylüyorum. O zaman, 20 sənə öncə, o zamanlar, evet, onda rüşvət bayağı var idi. Böyle yolda gidiyorduk, polis geliyordu, diyordu, pasaport bakıyordu. Evet, İranlısın, sen zenginsin. Baba, nerede yazmış biz zenginiz? Ama öyle düşünüyorlar, petrolümüz var. Petrol var, bizde değil ki, devlet adamlarında. Mesela yalandan bir şeye bir sorun çıkarıyordu, para ver bırakayım. Mənim çox başıma gəldi belə şeylər. Hətta öylə oldu ki, mənim bolsa üzərimdə para yox idi. Dənizdə məni gəldi, polis yakaladı. Bir tane qız arkadaşla bir sakin bir yerdə çimiyorduk dənizdə. Gəldi, polis saxladı, megafonla söylədi. Ay, gəlin dışarı. Çıxdıq dışarıya. Burada nə yapıyorsunuz? Çimiyoruz, üzüyoruz dənizdi. Allahın dənizi. Orada polis mənə bu cümləsini heç bir zaman unutmam. Dedi ki, sən İranda böyle otura bilir misin bayanına? Səni pıx pıx böyle əlində böyle yaptı. Kəsərlər dedi. Dedim, yox, öyle bir şeyler yoxdur. Nədən kəssin? Oturup konuşuyoruz. Sonra dediler ki, ha, pasaportlarımızı kontrol ettiler. Dedi, şey yap şuna, ha, sen İranlısın. Burada üzemezsin, burada çimemezsin. Sonra para ver, üzerimde para yok. Kolumda bir saat var dedi, bu saat çok güzel dedi. Tamam dedim, buyur senin olsun.
Bəs polisdə sizdən rüşvət istəsələr, nə etməli? Azərbaycan qanunları faktiki olaraq hər bir ölkə vətəndaşının hakimiyyət nümayəndələrinin, o cümlədən polisinin korrupsiya əməlindən, rüşvət istəməsindən və digər formada zorakılıqlarından qoruyor. İzləyicilərimiz bizimlə reallıqda baş verənləri əsas gətirib razılaşmasa da, amma qanunlar ancaq və ancaq onları işlətmək istədikdə işləyir. Qanunları pozmayın ki, rüşvət də verməyəsiz. Yerli media məlumatlarına əsasən, qanunların pozulması halında vətəndaşlar daha çox zorakılığa məruz qalır və rüşvət halları ilə üzləşirlər. Hüquq və qanunlar sizin tərəfinizdə olduqca və siz haqqınızı tələb etməyə davam etdikcə, heç kim sizə zor tətbiq edib korrupsiya və rüşvətlə üz-üzə qoya bilməz. Polis işçisi sizdən rüşvət istəsə, dərhal Daxili İşlər Nazirliyinin operativ 102 xidmətinə zəng edərək, başınıza gələn özbaşınalığı, sizdən tələb olunan rüşvət faktını detalları ilə birgə danışırsınız. Digər orqanlarda olduğu kimi, sizə bir neçə üç gün ərzində deyil, dərhal həmin gün başqa polis müstəndiqini yönləndirirlər. Əgər bu kifayət etməzsə və sizin başınıza gələn hadisədə haqqınız bərqərar olmazsa, sizdən rüşvət istəyən şəxs haqqında korrupsiyaya qarşı baş mübarizə idarəsi ilə əlaqə saxlayıb onları məlumatlandırırsınız. Əlavə məlumat üçün qeyd edək ki, Azərbaycan Respublikasının Baş Prokuroru yanında Korrupsiyaya Qarşı Mübarizə Baş İdarəsi Azərbaycan Respublikası Prezidentinin 2004-cü 3 mart tarixli 114 nömrəli sərəncamı ilə yaradılıb. Baş İdarə korrupsiya ilə bağlı cinayətlər üzrə həyata keçirilən ibtidai istintak sahəsində ixtisaslaşmış qurumdur və Azərbaycan Respublikasının Baş Prokuroruna tabeydir. İdarə ilə aşağıdakı telefonlarla əlaqə saxlamaq olar. 361-10-07, 361-11-17, 361-10-17, 361-10-13, 361-10-81, 361-10-16 və 361-10-96. Daha ətraflı məlumatı videonun şərh bölməsində Azərbaycan Respublikasının Baş Prokuroru yanında Korrupsiyaya Qarşı Mübarizə Baş İdarəsinin verilmiş internet linkindən ala bilərsiniz. Bundan başqa, müraciət.mia.gov.az elektron ünvanına yazaraq, daxili işlər orqanlarını bu barədə daha ətraflı məlumatlandırmaq mümkündür. Hər bir halda, yenə də sizin bütün şikayətləriniz cavabsız qalarsa, bu dəfə məhkəməyə müraciət etməyiniz məsləhət görülür. Məhkəmədə iddiaçı tərəf olaraq əlinizdə olan bütün maddi sübutları təqdim edə və haqqınızın bərqərar olmasına nail olmuş ola bilərsiniz. Yenə də bizimlə razılaşmayacaq hörmətli izləyicilərimizə bildirmək istəyirik ki, məhkəmələrdə polis işçilərinin prosesi uduzluğu həddən çox faktlar var. Nümunə olaraq, bəzilərini diqqətinizə çatdırırıq. Azərbaycanlı görəm, cavan oğlanam de məndə, məndə balam var de sən ki, mən yaşar atıb tutdurmazsın sən. Məhkəmə sən şəhərini subut elədi. Ay ki, mən yaşar atmaq istəyirəm. Bəli, kim atırdı? Kim atırdı? Mənim bayramda niyə yalanlar inzibati cərimə yazmışdınız? Ay ki, açıqla, zəhmət olmasa açıqla. Açıqla, ay ki, ayıbdır, sizə yaraşmır, ay nazirə yaraşmır. Ay ki, salahiyyətlərinizdən istifadə edib bu vətəndaşların hüquqlarını pozmuyor. Şərəfiniz olsun. Ayıbdır, bu yaraşmır Azərbaycan vətəninə, vətəndaşına, hüquqlarımızı niyə pozulur? Niyə sən mənim hüququmu pozursan? Keçən reportajımızda sizə məhkəmədə rüşvətə rastlasanız, yaxud məhkəmələr şikayətinizə baxmazsa nə etməli olduğumuzun izahını vermişdik. Belə ki, məhkəmənin sizin əleyhinizə çıxardığı qərardan Avropa İnsan Haqları Məhkəməsinə şikayət edə bilərsiniz. Orada da bu məsələyə tam operativ baxılacağından heç bir şübhəniz olmasın. Lakin yerli məhkəmələr belə sizin lehinizə qərar çıxarsa və buna baxmayaraq qarşı tərəf məhkəmələrin qərarına da sayğısızlıqla yanaşarsa, yaxud hər hansısa bir yolla məsuliyyətdən yayınmağı bacararsa, bu zaman biz hər bir vətəndaşımızın haqq səsi olaraq sizin şikayətinizi işıqlandırmağa hazırıq. Və ümid edirik ki, şikayətinizin ictimailəşdirildiyini görən daha yuxarı instansiyalar bu problemin həll edilməsində köməkliyi göstərəcəklər. Bizimlə ekranda gördüyünüz vasitələrlə əlaqə saxlaya bilərsiniz. Lakin bütün hallarda sizə haqqınızı sonuna qədər tələb etməyə və dövlət qulluqçularını da öz vəzifələrini qanuna uyğun şəkildə yerinə yetirməyə səsləyirik. Son olaraq, Daxili İşlər Orqanları əməkdaşlarının Etik Davranış Kodeksinin 9-cu maddəsini həm onu bilməyə borclu olan hörmətli polis əməkdaşlarının, həm də çox hörmətli izləyicilərimizin nəzərinə çatdırmaq istəyirik.
Daxili işlər orqanları əməkdaşları çalışqanlığı, intizamlığı və təşəbbüskarlığı xidmətin əsas meyarı kimi qəbul etməli, rəislərin yaşda və rütbədə özündən böyük həmkarlarının, habelə vətəndaşların irad və tənqidini səmimi qəbul etməli, onlardan düzgün nəticə çıxarmalı, riyakarlıqla özünü doğrultmağa yox, səhvlərini düzəltməyə çalışmalıdır. Xidməti geyim formasını şərəf və ləyaqətlə daşımalı, öz xarici görkəminə diqqətlə yanaşmalı, hər zaman səliqəli olmalı, davranışı ilə başqalarına yüksək mədəniyyət nümunəsi göstərməlidir. Hörmətli polislər, davranış kodeksinə əməl edin. Hörmətli izləyicilər, Azərbaycan polisinin öz görəvini qanuna uyğun yerinə yetirməsinə yardım edin və onları etik davranış kodeksini pozmamağa səsləyin.